Babek, Babek'e göz değdi. Allah Babek'e göz değdi. Babek, kadın hanım ne oldu? Babek'e göz değdi. Xahiş edirəm bir dənə üzərik. Xahiş edirəm. Yox, dağlar oğluna göz değdi de. Səs bunda. Yaraşıq bunda. Aşağıda bir dənə gözəl belə deyək. Adamın üzərinə su töküləndə deyirlər aydınlıqdır. Bu çay töküləndə elə deyirlər. Çay töküləndə aydınlıqla qaranlığın ortası. Aydın, aydın. Gəl dəyişək. Gəl bunu dəyişək. Hə, vallahi gözlədi. Bu dəqiqə üzərri eləyəcək. Bacı bu dəqiqə üzərri eləyəcək. Yoxsa mama... Hə, məni öldürərək. Yoxsa bu dəqiqə indi baxır. Dağlar qızı oradan baxır mənə. Ayxanış, hoş gəlmişsən. Ayxanış, mikrofonu götür. Ayxanış, hoş gəlmişsən. Çox sağ olun, xoş qədəm xanım. Bu deyil, trendlərdəsən, Ayxanış. Mən əvvəla sizə təşəkkürümü bildirirəm ki, bu gözəl verişə mənə dəvətləmişsiniz. Həqiqətən, xoş qədəm Hidayət qızı Azərbaycanın çox sevdiyi bir, dəyərli bir xanımdır. Çox təşəkkür edirəm. Dəyərli bir aparıcıdır. Əsasında mənim nənəmin. Çox sevdiyi bir... Salamlayıram nənələri, bütün nənələri. Təkcə sizin nənəniz yox, bizə baxan bütün nənələr, babalar, atalar, analar. Və onun da çox sevdiyi bir, dəyərli bir aparıcısınız. Trend deyəndə ki, əlimdən gəldiyi qədər çalışıram ki, gözəl musiqilər təqdim edəyəm xalqımıza. Əsas da işim toylar deməm. Hə, sən indi özünü toylar kralı hesab edirsənmi? 100% o iş mənlikdir. Sən Allah. Bu olmadı ki. Tamam, bugün səni toylar... Mən nə tər məsələdirsə, qardaş, bura kim gəlir, yuxu günaydın da özünü toylar kralı elan edir. Mən səni toylar kralı elan etdim. Can, yox, mən bunu özüm elan eləmirəm. Mən ayda 25-26 tuta gedirəmsə toylar kralıyam, bu başqa yolu yoxdur. Öz ansambla aparıram mən toya, tək getmirəm ansambla. Fakt qoydun, ha? Fakt, Instagram var, TikTok var, hamısı bəllidir. Yox, indi o Instagramda belə bir şey var, bir toya gedirlər, mən öyrənmişəm bu yaxınlarda. 3 dənə pencək götürürlər. Hə, 3 pencək götürürlər, ayrı-ayrı şəkillər, bunun xəbəriniz var idi. Görürsən, sizin məsələyə də girmişəm, Hamısını dəyək bilirəm, bir pencəyə çətirəm, hamısı da tək-təkdir. Yəni, başqa pencəyim yoxdur, hamısı bir pencəyələndir. Onda sən elə birisinə gedirsən hər yerdə, yoxsa necə? Yox, hər toya bir pencək gedirəm, yəni başqa pencə dəyişmirəm. Hə, ayrı-ayrı pencə. Hə, şükür Allaha, yox, başqa pencəyə işim yoxdur. Onda hər toya bir pencək, ay qarış, mən bu efirək tapmam. Çox şükür, Allah xalqımıza, elimizə, babamıza bərəkət versin. Yaman iddialı Bir dənə fonoqrama görsəz, bilsəz, 6 saat ərzində, 7 saat ərzində bir maddə olsun, pul almayacam ev sahibindən. Onda bu günləri xanışdan, bax, Nərmin deyirəm, bir dənə fonoqram versəniz dayı bitdi. Fonoqram yoxdur. Ona sözdür, mənim gözüm üstə, mən anadan gəlmə canlıyam elə mən. Ay qardaş, sən nə idi, mən artıq yıxılıram. Amma sənə bir şey deyim, xanış. Haycan. Alqışlayıram bu özgüvənini, amma məndən bir bacı kimi sənə məsləhət. Bunu heç vaxt unutma. Heç zaman mən, mən, mənəm, mənəm demə. Günlərin bir günündə o mənəm, mənəmlik iddiası, sən çox gözəl, çox qəlbi gözəl bir insan ola bilərsən. Allah təkəbbürlü insanları sevmir, bunu unutma. Yox, mən təkəbbürlü insan nədir təkəbbürlüyəm? Yox, mən elə demirəm, heç sən pissən. Yox, bu sənətdə təkəbbürlüyəm. Mən deyirəm ki, Allah bir dənə mən, bir var uca yaradandı. O təkəbbürlüyü, təkəbbürlü insanları sevmir Allah. Mənə sual verdiniz toylar kral haqqında. Mən də ona cavab verdim. Mən demədim ki, məndən ideal bir insan yoxdur. Əstəfurullah, mən burada böyük sənətkər əyləşib, Babəkin Fətəliyev Rizqan əməkdarısı, mənim böyük qardaşım, ustadım, canım, ciyərim. Mənə sual verdiniz, mən demədim ki, mən sənətkaram, mən nəyəm, yox. Toylar qalıyam, mən deyək ki, məvvəl mən toylar qalıyam bu günləri. Bax, məsələn, bu kərimi gözümü az qala açandan kərimi görmüşəm. Allah canı sağ eləsin. Yadında da üç nöqtədə, qəzətdə. Bütün tədbirlərimizdə kərim gəl. Bütün toylarımızda kərim gəl. Elədir mi? Neçə əməkdaşımızın toyunu eləyib. Valla burada kər, ürək dayanıb burada, ay Babək. Heç demir toylar kralıyam. Yox, istəmək. Mikrofon. Mən sənətçiyəm, mən səhnə mühəndisiyəm. Toylar da ki, maşallah, hamı toya gedir. Bugünkü gündə şey də... Toya gedir bu ad... Rihanna da toya gedir. Hə, gördün də o məşhur dünyanın ən bahalı toyundaydı. Azərbaycan Respublikasında toya getməyən müğənni yoxdur. Bir dənə Zeynəb xanlar vardı. Getmir. Qalan hamısı toya gedir. Hamımızın qazancı toydan da olsun. İndi... Nəyə, toylar kralı elan edir seyrətində. Şavan da olsun. Ay Allah qəşə. Şavan. Bir dənə mən deyirəm, toylar kralına nə verirlər? Taç? Taç? Xəbəri yoxdur. Sənin də heç nədən xəbərin yox. Sən ancaq elə dağlar oğlu sanki dağlar. Pol verilə, pol. Mikrofon var. Xanış bir dəyə mikrofonu, Babi.
Valla bu bilmirəm sözün açığı nə verirlər orada, nə verirlər, amma bilirəm ki toyda yaxşı pul verirlər də. Yaxşı danışıqdan asılıdır. Yaxşı Allah Taala hər kəsə yaxşı toylar nəsib eləsin. Səni verən Allah. Bizlər də onun üçün içində. Düzdür, hər birimiz gözləyək, bunlara gözləyək. El şənliklərində oluruq, toylarda oluruq. Allah Taala xalqımıza bərəkət versin. Evləri ruzulu bərəkətli olsun. Bizləri də toylara çağırsınlar. Amin, bizlər də gələk onları feziyab eləyək. Sözün əsl mənasında. Bu Xanışa da düşür. Çünki özünü toylar kralı elan elədi. Bütün günü toylarda da Allah toylarının sayın azaldı. Amin. Mən demədim. Mən toylar kralı siz dediniz Xoşqədəm xanım. Mən yazıq. Mən yazıq demədim axı mən toylar kralıyam. Siz dediniz. Mən dedim bəli. Ay qardaş. Sənə sual verdim ki onda toylar kralsın. Dedin 100%. Bəli, belə. Mən deyim elə deyim elə. Kərim kimi dedim ki mən kral deyiləm, sadəcə sənətçiyəm. Yox, mənim işim qardaş, qurbanlara, mənim işim rayon toylarıdır, başına dönərəm. Şəhər toylarında yox, da Allah yox, yolunu mən, açıq eləsin. Nəvahi postunun o tərəfə mən baxıram. Hə? O rayon toyları mənlikdir, başına dönərəm. Mənim işimə girişmi, xahiş edirəm. Qurbanlara ve sizə. Ay gəlin, valla sevdim bunu. Şurvadılı, Seygahladılı mənlikdir bunlar. Ata zəng eləyib, aha. Atam zəng eləyib də. Ata canlı efirdəsən, səni hər kəs dinləyir. Baxıram, baxıram, başına dönüm. Baxıram, xoş gəlmələrim. Oy, başına dönüm, ay mənim gözəl atam. Əllərimizdən öpürəm. Adaqlar oğlu, ay mənim əmim. Bilirsiniz, Babəklə mən əmi qızım oğluyum. Amma bu əmimi bir dəfə evə gətirməyibdi, nə tərdisən. Sağ ol, Allah canınızı sağ eləsin. Baxıram, baxıram sizi verilişə qədən alım. Allah canınızı sağ eləsin. Amin, Allah sizin də canınızı sağ eləsin. Dünən bir oyununuza baxmışam. Sizə deyirəm ki, o mütləq mən əmimlə oynayacam. Sağ olun, ben işitirdim, baxdım, vadanam, baxdım, baxdım. Müslümanlıq da oynayacaq, baxdım. Oynamaq istəyir, Xoşqədəm xanım səndən xüsus olaraq oynamaq istəyir. Mamadan izaza al bir dənə. Gel izaza verir, verir. Düzdür, biz Qarabağlılarda birinci kişinin sözü kesir. Başqa cür başa düşərlər. Amma yenə hə. Alvatdan qorxmayın. Hə. Yox da indi bunların elə bir vaxtıdır ki, bunlar bu dəqiqə diqqət xoşlayır. Hə, düzdür. Nə vaxt oynayacağıq bu evdə? Allah qorsa vermişlərin birinə gələrəm. Axşam baba ilə bir yerdə idim. Mənə deməli, bilsəydim mən də gələrdim. Axşam gələ qonaq getmişdi. Öldürək, Kərim. Dur gəl, xahiş eləyirəm. Maşın göndərirəm. Arxanca bax, bu dəqiqə sürücünü göndərirəm. Sağ ol, Allah koysa başka günü hoş geldin kadınım. Allah görüyorum kadar sevincimden heyecanlıyım. Şimdi Hasan iş yerine yakın idi, çağırdılar ki gel buraya. Verişler, Barbey hoş geldin, ben orada verişler, senin adını çeydi. Ona göre kaça kaça geldi. Can, öpürem sizi, bağrıma basıram. Allah sizin kimi büyükleri evimizden eksik elemesin. Sağ ol, hayatta sağ ol. Olan atalarımıza can sağlığı, olmayanlara rəhmət diləyək. Allah sizə can sağlığı versin. Həmişə Babəkinizlə, övladlarınızla qürur duyasınız. Xeyirli övladlar nəsib etsin atalarımıza. İnşallah onu da gözləyirəm bir gün. Allah qoysa, Allah qoysa. Sənin de ata, ana, Allah ömür versin. Allah yaşatsın. Həmişə mən qulaq asıram. Həmişə sizin verişləri izləyirəm. Çox sağ olun. Çox təşəkkür. Həmin qızını görmədin orada vurğulamağı. Həmin qızı. Hə, da heç bu Babək də yaman imiş. Bunu nə tər böyütmüsünüzsə, bir cızbız pişiribdi ki, Kərim deyir, keşkəs yeməsini ev aparıram. Allah qızın əllərinə, bax, bir əllərin qapıdan mangalasın. Elə qəşək, sağlığına qəşək, səlli yerin alıb. Qəşək. Yeməyi gəlir, özünü baxma, kəlamı da növdə hamzı pişirir. Valla hə, yəni bu dəhşətdir, bu qızılıymış. Bu başdan ayağa qızıldır, bunu uğurlayacaqlar, ehtiyatlı olun. Allah canlı bir çay eləsin, Allah'ın hızın eləsin, balaların sağ olsun, ailen sağ olsun, öpürəm, Allah razı olsun. Çox sağ olun, çox təşəkkür edirəm, öpürəm sizi, bizə baxmağa davam edin. Sağ olun. Hə, deməli, Xanır. Ay Xanış, bu gün sənə halva pişirirəm. Halva pişirirsin mən? Hə. Allah qəbul eləsin. Yo, elə halva deyil, elə bir halva. Xan,
Her şu zaman dediye göre yani sen lağar mı istiyorsun? Yok. Her şu da kismetliyim. Türk halvası o kismetliyim. Kismet bu. Özü halvam en sevdiğim yemekti. Sizi bilmirəm. Benim en sevdiğim ben yemek. Ben tızbızdan başladım, sen halvadan başladın. Kardeş, Allah bir tane Türk halvası pişirirəm ki, bak istiyorsanız göstereyim. Gelin ya bura. Allah. Xanış, fanagram yok daha bilirsin. Mahnı oxuyasın. Yok, birini oxum sonra oxuyarım da. He? Ne? Bəs bayaqdan deyirdin ki? Ben oxum edemirəm, oxumayacağım. Bəs? Yok, hayır, canlı okuyacaksan. Ben Xanışa fonograma icazə vermirəm. Çünkü Xanış dedi ki, bir adam menden fonogram eşidə bilməz. Öz öz gözüm dilinin işte, belasına düşdü. Mənim korkum yoxdur, ona sözdür. Boş. Öz öz dilinin belasına düşdü. Hayır, olmayacak. Olmayacak. Xanış fonogram, baxın, birinci, südlə suyu halva pişirirəm. Südlə suyu qarışdırdım, düzdür. Pesoğu töktüm kardeş. Quru sütlü bu böyle adi satılan. Yo. Bizim evimizde her şey rayondan gelir. Maşallah. Mən bir dənə hamı bilir. Ümumiyyətlə organik olmayan almanın qurtlusu. Ondan sonra gübrə olmayan. Öz həyatımda özüm. Ay kardeş, elə belə məsələ deyil bu. Maşallah. Mən hamısını özüm eləyirəm. İndi. Sonra ne edirik? İndi. Doşab alıb balçı. Hə, qədrimi bilmirik. Doşab alıb balçı. Sini bak bura atacağım.